Bu makyaj artistlərinin bir texnikasıdır, bronzer texnikasıdır. Yoxlayaq onu. Belə bir bronzer var. Burada əsas olan fırça başlığının roludur. Fırça başlığı kiçik, eyni zamanda biraz daha sərt olmalıdır. Buradan da belə. Belə bir texnikadır, hansı ki bu üzümüzü biraz daha yuxarıya doğru qaldırır. Yayaq bunu. Bu isə yuxarıya doğrudur ki, gözü daha belə yuxarıya doğru qaldırsın. Burnu vizual olaraq kiçilsin. Belə qaşın alt hissəsinə doğru burun konturunu tamamlayırıq da belə. Belə biraz kirşanla sabitləyirik. Düz baxdıqda artıq bu hissə biraz daha yuxarıya doğru çəkilmiş görünür. Düşünürəm yaxşı texnikadır. Mən biraz daha tünd bronzerdan istifadə edirəm ki, göstərə bilim. Ancaq onu da çox yaydım. Maksimum yaymağa çalışmaq lazımdır və bunu kanal kremdən sonra kirşandan öncə istifadə etmək lazımdır ki, yayılması rahat olsun və sabitlənməsi rahat olsun.